Odessa şəhərinin sakinləri mülki geyimdə olan diversantlar yaxalayıblar. Bu barədə görüntülər sosial şəbəkələrdə yayımlanıb. Bütün Ukrayna xalqı ölkə ərazisində öz torpaqlarını ayıq sayıqlıqla müdafiə etməkdədir. Вот так вот повязали диверсантиков. Диверсантики? Красиво. Молодцы, ребята. Смотрите, как красиво. А ну-ка, рожу покажи сюда, блядь. Рожу покажи свою. Красавчик, красавчик. Русский мир тебе не предаст. Пидорасина. Ты украинец, блядь. Ты хуйло ебаное.